Hə, uşaqlar, keçək mətləbə. Artıq ki, iOS-a gəlib çıxdıq Cisco-nun əməliyyat sisteminə. iOS nədir də? iOS deyirlər. Cisco-nun əməliyyat sisteminə iOS deyirlər. Internet Network Operating System. Bax, budur. Deməli, iOS özü normalda, görürsünüz, bax, bu Command Line Interface. Command Line Interface. Komandalardır burada. Sırf bu sistem özü komandalardan ibarətdir. Yəni, bu sizə Windows deyil də, sizin çünki girərsiniz, açıldı, Rabochi Stol və s. Belə bir şey deyil. Sırf komandalardan ibarətdir bu sistem. Qara ekrandır, ağ yazılardır. İşləyirsiniz də bu sistemdə, komandaları yığaraq işləyirsiniz. Düzdür, siz elə bil ki, bu proqramlar hazırlayıblar Cisco üçün. Siz o proqramları yükləyirsiniz kompüterə, qoşulursunuz həmən Cisco avadanlığınıza və artıq GUI ilə, GUI nə deyirlər? Graphical User Interface. Bunu yadda saxlayın ki, siz gələcəkdə bunu biləsiniz. Qısa variantında da yazılacaq bu çox yerdə. Siz bunu biləsiniz, bunun fərqini. Bu nə deməkdir? CLI, Command Line Interface, komandalardır. Komanda interfeysidir. GUI da Graphical User Interface-dir. Yəni, adı bu Windows ya Toplink modeminə girirsiniz, açılır, adı belə də interfeys açılır. Web interfeys açılmır. Seçirsiniz punktları, sadəcə seçdiniz, OK bastınız, bir iki şey yazdınız orada, düz deyil mi? Bu, elə bir şeydir. Yəni, bu Cisco-ya belə də qoşulma olur. Düzdür, bu proqram biraz məhduddur. Misal üçün, biz indi nə keçirik? Cisco-da routing and switching keçirik də, düz deyil mi? Şəbəkələri keçirik də. Şəbəkələrdə CLI-dan yaxşısı yoxdur. Konkret komanda, CLI. GUI rahat olmayacaq, çox məhdud ton funksiyaları, yəni işləyə bilməyəcəksiniz. GUI indi düzdür, şeylərdə yaxşıdır. İndi IP telefoniya kurslarında və s. bəzi kurslar var. Orada GUI biraz rahat olacaq, orada işləyə bilərsiniz. Amma şəbəkə kurslarında, sırf şəbəkədə CLI-dir. Ən super iş CLI-dir. Yəni burada hər bir şey eləyə bilirsiniz. Diagnostika və s. Yəni GUI-da çox şey eləyə bilməyəcəksiniz. Onu görə bunu mütləq öyrənmək lazım. Sertifikasiyada, Cisco sertifikasiyasında da mütləq bizim bu kursda sırf bu command line keçir. Bizdə grafik keçmirik. Biz bu kursda bunu keçməyəcəyik. GUI-ni keçməyəcəyik. Sırf command line-ı keçəcəyik. Biz bunu hamı bilməli də yəni. Bir də iOS-ın versiyaları. Məsələn, 12-ci versiyaya qədər monolitik dizayn deyirlər də buna. Yəni, bir qurğuda hər şey var idi. Bütün funksiyalar, hər bir şeydir, yəni bir qurğuda var idi. Sonradan modüllü dizayn fikirləşdilər, 15-ci versiyadan başlayaraq. Modüllü necədir? Misal üçün, sizdə hansısa bir funksiya var. Siz əlavə bir funksiya istəyirsiniz. Misal üçün, firewall istəyirsiniz, ya firewallın hansısa bir funksiyasını istəyirsiniz, ya routingdə əlavə bir... Baxırsınız, sizin cihazda o funksiya yoxdur da. Misal, siz o funksiyanı istəyirsiniz. Aha, bunu siz alırsınız artıq. Cisco-dan ödəniş eləyib, onun lisenziyasını alırsınız. Sizə bir paket göndərirlər, onu yükləyirsiniz cihaza, sizdə artıq həmən funksiya aktivləşir. Və bunu modüllü deyirlər. Modüllə də elə bir ki, modüllə alırsınız. Həmən funksiyaları. CLI-nin üstünlükləri. Birinci növbədə görürsüz, ətrafdakılara güclü mütəxəssis təsiratı yaradırsan. Yəni, doğrudan da belədir. Qırağdan baxan deyir, o, halaldır bu qardaşa, bu neynir, o, bu nə yazır orada, biz başa düşmürük, indi biri var serverdir, indi serverdir, yəni də baxırsan, həmən Windows-da, düzdürmü? Girdin, o, klik elədin, çıxdın oradan, buradan iki şey elədin, düzdür, amma Cisco-da girdin, nəsə orada yazırsan, heç kəs də başa düşmür də. Heç kəs başa düşmür. Bəziləri sizi inandırır, sizi bəzi mütəxəssislər, IT mütəxəssislər, Cisco avadanlıqlarını görəndə qorxurlar. O super mütəxəssis də. Amma Cisco-dan başa çıxmır da. Görür adası Cisco-dur, switch-dir, ya router-dir, qorxur. Yalandan başlayır demək ki, ay, yox, bu köhnə cihazdır, yəni bu yaxşı cihazdır, bu biraz şeydir, çox bahalıdır, baş ağrısı çoxdur, yəni bunu dəyişək, sadə bir Toplink qoya, və bəziləri hətta belə bir şeylər də deyir, inanırım sizi. Yəni, biraz çəkinirlər, ona görə iOS-i əməliyyat sistemini, Cisco əməliyyat sistemini bilmirlər də. Amma öyrənəndən sonra, sizə deyim, super bir sistemdir, çox rahat bir sistemdir. Sonra CLI, diagnostika və problemlərin həlli QUI-dan dəfələrlə yaxşıdır. O, faktdır. Konkret faktdır da, yəni də, QUI-da diagnostika eləyə bilmərsiniz normal. Mümkün deyil də, yəni normal orada bir diagnostika eləyəsiniz. Amma burada sırf komandalar yazırsınız, görürsünüz, diagnostika eləyirsiniz, yoxlayırsınız. Sonra browserlərdən asılılıq olmaması. Yəni, o, bəzi routerlar, bəzi avadanlar var da, ancaq, misal üçün, deyir ki, mən Chrome-la işləyirəm.
Mozilla-nın işləmir, ya Opera-nın işləmir, və belə bir şeylər də, bəzi şeylər var, avadanlıq var ki, deyir, yox, mən ancaq Internet Explorer-am, bu DVR-lar adətən, kamera yazan DVR-lar yoxdur, çoxu Explorer-la işləyir də, yox, mütləq Internet Explorer-la işləməlidir, özü hansı versiyasına, otur indi Explorer-a upgrade elə, ya nə ilə, və s. Sürət, skriptlər, bu sistemin üstünlüyü nədir, burada siz, misal üçün, burada komanda düzdürmü, siz komandanı yazdınız, hamısını doldurdunuz, bir konfigurasiyonu. Bunu bir kopya elədiniz, paste elədiniz biz teksti sənədinə, düzdürmü? Notepad-a teksti sənədinə kopya elədiniz bunu. Yeni bir routerda, ya da səhərçi gündə siz məlumatları bərpa eləmək istəsiniz, ya da yeni bir routerda, yəni həmin məlumatları bir-bir yazmamaq üçün, bir-bir nastok eləmək üçün copy-paste edirsiniz sadəcə bunları ora, routera. Və salam, ikinci routerda nastok oldu, ya ikinci switch nastok oldu. Daha şey, web interfeys kimi yox da, bir-bir girib təzdən siz onu qurmalısınız. Və salam, təşəkkür edirəm sizə, sağ olun.